mələdə rəsmiyyəti sevməzdi. Hamı ilə səmimi rəftar edər. Xidmətçilərimizlə belə tez-tez zarafatlaşar, onların qayğısına qalar, xüsusi hörmət göstərər, anama ev işlərində kömək də edərdi. Ancaq mənimlə münasibəti ata-oğul münasibətindən daha çox dostum, yoldaşım münasibətinə bənziyirdi. Buna mənim yaxın dostlarımın əksəriyyəti şahiddir. Mən ailənin böyük övladı idim. Atam lap kiçiklikdən mənimlə bir böyük kimi rəftar edir. Çalışırdı ki, məndən ailənin heç bir sirri gizlətməsin. Xüsusən son 15-20 ildə isə bütün atalıq ehtiramının ən incə nöqtələri də gözəlmək şərti ilə biz sirdaş olmuşduq. Tez-tez qarşı-qarşıya oturur. O, düşüncələrini, arzularını, planlarını, bəzən də yeri düşəndə xatirələrini söylüyür. Gənclik maceralarından danışır, suallar verir, mübahisə edir. Daima nə isə öyrənməyə çalışırdı. Hər gün işdən qayıdanda onu yataqda görürdüm. Yeməkdən sonra istirahət etmək adəti idi. Yatmazdı, məni gözlərdi. Görək Kemal təzə nə xəbərlə gəlib. Nahar edib yanına uzanar. O isə səmimiyyətlə kənara çəkilib, mənə yanında yer edər. Arıq, ətsiz qollarını başımın altına keçirərdi. Bir an sakit dayanar, susar. Şöləsi zəifləmiş, kiçik, lakin iti gözlərini bir nöqtəyə dikib durar. Elə bil ki, bu yaxınlığın nəşəsini ani bir sükut içərisində dadmağa çalışar. Sonra isə nə var, nə yox deyə sual verər. Mətbuatda, ədəbi həyatda olan yeniliklərlə maraqlanar. Özü eşitdiklərini, oxuduqlarını isə mənə söylərdi. Axır vaxtlar İzvestiya və Bakıya, krokodil və kirpiyə daha çox həvəs göstərirdi. Görürdüm ki, artıq qocalır. Gecə saat 2-yə, bəzən 4-ə qədər oyaq qalıb qələm çalan, gecəni gündüzə qatan zəhmətkeş şairin enerjisi tükənir, oxu dairəsi daralır. Atam olduqca adi və sadə adam idi. Hətta onun sadəliyi hərdən sadəlövlük kimi də görünürdü. Uşaqla uşaq, böyüklə böyük idi. Çox müxtəlif səviyyəli və müxtəlif peşəli adamlarla görüşər. Uzun-uzadı onlarla söhbət edər. Daha doğrusu, söhbət üçün mövzu tapardı. Belə görüşlərə elə bil onun daxili bir ehtiyacı vardı. Bütün bunlarla birlikdə, bu adilik və sadəlikdə isə bir qeyri-adilik də vardı. Bir məna, bir məqsəd də aydın hiss olunurdu. Şaiqin müəllimliyini və bədii yaradıcılığını, ictimai fəaliyyətini, fikir dünyasını nəzərə alanda bu sadəliyin əsl mahiyyətini aydın görmək olur. Burada xalqdan gələn nə isə o qədər də tez hiss olunmayan, görünməyən bir keyfiyyət vardır. Bu sadəlik xalq ruhu ilə aşılanmışdır. Şaiqin bir növ Kərim Baba, Ayrım Qızı, El Oğlu, Elman, Qoçbola, Tapdıq Dələ kimi xalq qəhrəmanlarının təbiiliyindəki sadəliyi xatırladır. Xalq təfəkküründə möhkəm yer tutan dostluq, birlik, əl birlik, qardaşlıq, mehribanlıq kimi məfhumlar şair şəxsiyyətində yeni bəşəri məna kəsb edir. Romantik şairin arzularının mayası, qaynağı vəzifəsini görür.